Herkese selam aziz izleyiciler. Bu videomda ben 11. sınıf testinden istatistika ve ihtimal mevzusundan B variantını izah edeceğim. Birinci sual. Birinci kutuda 12 kürecik var. İkincide 8 kürecik var. Kutuların her hansı birinden bir küreciği ixtiyarı götürürük. Bunu neçə müxtəlif üsulla etmək olar? Deməli, bizim cəmiyə 12 plus 8 bərabərdir 20 kürecimiz var. Elə deyil mi? İxtiyarın birini götürürsə, bir bölünsün. Daha doğrusu üzr istəyirəm. İxtiyarı birini götürürsə kombinzon 20'den bir üsulla bunu edə bilərik. O da bərabərdir 20 faktorial bölünsün 19 faktorial. O da bərabərdir bu bilirik ki bizə verəcək 20 faktorial nə deməkdir? 19 faktorial vurulsun 20 deməkdir. Bölünsün 19 faktorial ixtisar gedər bərabərdir 20. Deməli doğru cavab olacaqdır C variantı. Növbəti sual. X plus 1 üstü 7-nin əlişində X üstü 5-in əmsalını tapın. X üstü 5-in əmsalını gəlin baxaq görə əvvəlcə bu X üstü 5-in əmsalı nə cür olacaqdır? Təbii ki olacaqdır. Əgər biz bunu atsaq bax əvvəlcə burada yazıram. Kombinzon elədir mi? 7-də deməli 0 üstü x'in üstü 7 1'dir da elə deyil mi? 1'in üstü 0. Üstə gələk. Biz x üstü 5 əmsal lazımdır. Kombinzon 7'dən 1 x'in üstü 6. Bax 7'dən 1 çıxarıq. 1'in üstü 1. Üstə gələk. Kombinzon 7'dən 2 x'in üstü 5 vurulsun 1'in üstü 2. Deməli x üstü 5'in əmsalı kombinzon biz 7'dən 2'ni hesablamalıyıq. Kombinzon 7'dən 2'ni hesablasaq 7 faktorial bölünsün 2 faktorial vurulsun 5 faktorial. 7 ve 5 faktorial bir-birinə ixtisar getsə 6 vuraq 7 qalar bölünsün 2. Burada qaldı 3, o da bərabərdir 21. Doğru cavab 21. Növbəti, şəkildə neçə fərqli 3 bucaq var? Bax, buradakı aşağıdakı parçaların sayını 3 ilə sayı üstənədir. M ilə işarə edək. Yuxarıdakı parçaların sayı, bax, bunların sayını 4 ilə işarə edək. Onda belə bir düsturu var ki, bu düsturdur, bunu yadınızda saxlayın. Bu 3 bucaqların sayı, hər hansı olsun, T bərabərdir. M plus N vurulsun M, vurulsun N. Bölünsün 2. Bax, belə bir qayda var. Bərabər. İndi biz də bu qaydaya uyğun geçsək, əgər 3 vurulsun 4, üstə gələk, 3 üstə 4 gəlsə 7. Daha doğrusu, vuraq 7, üzr istəyirəm. Vuraq 7, 3 üstə 4 gəlsə 7, bölünsün 2. Bu da qaldı 2, 6-nı 7-yə vursaq, 42. Deməli, şəkildə 42 üç bucaq vardır. Növbət 4-cü məsələ. Qutuda 4 ağ, 3 qara və 2 qırmızı kürəcik var. Təsadüfən 3 kürəcik çıxarılır. Çıxarılan kürəciyin üçünün də müxtəlif olması ehtimalını tapın. Bax, bizim məsələnin şərtində deyir ki, cəmi 4 qara var, 3 ağ var, 2 qırmızı var. 9 kürəcik var. Bunun 4-ü ağdır. 3-ü qaradır. 2-si də qırmızıdır. Bu şəkildə yazırıq. 3 kürəcik çıxarıldı. Bax belə. Deyir ki, 3-də deyir, müxtəlif olsun. Fərqli rənglərdə olsun. Çıxarılan kürəcik, kürələrin üçündə müxtəlif rəngi. Yəni, bir dənə ağ olsun, bir dənə qara çıxsın, bir dənə də qırmızı çıxsın. Onda bax, bu cür yazırıq. Kombinzon 9-dan 3-də. Bax, 9-dan 3-də. Kombinzon 4-dən 1. Kombinzon 4-dən 1. Vurulsun. Kombinzon 3-dən 1. Vurulsun kombinzon 2-dən 1. Bərabərdir. Bunun da cavabını elə bir dəfəli hesablasaq 7-də 2 almış olarıq. Yəni doğru cavabımız oldu 7-də 2. Növbəti sual. Bir sutkada elektrik enerjisinin istifadəsini nəzərdə tutulan normanın aşmaması ehtimalı 0.6-dır. Yaxın 7 sutkada elektrik enerjisindən istifadənin 3 sutkada normanın aşmaması ehtimalını 0-dan 1-də 1 dəqiqliyi tapın. Bu artıq bu tip məsələlər yazıda saxlayın ki, həmişə Bernoulli ilə həll olunur. Kombinzon 7 sutkadan 3 sutkasında deyir. 7-də 3. Bax belə. Vurulsun. 0.6-nın üstü 3. Vurulsun. 1-dən 0.6 çıxanda 0.4 qalar mı? 0.4-ün üstü 7-dən 3 çıxsaq 4. Bərabərdir 0.19. Təəssüf ki, bu da cavab düzgün verilməyib. Testdə cavab düzgün cavab yoxdur.
Nöbetim. Verilmiş ABC, ABC hərflər üzərində bütün mümkün yer dəyişmələr aparılır. Böyük hərflə başlayıb, böyük hərflə qutaran bütün mümkün halların sayını tap. İndi baxın, məsələn, böyük hərflə başladı. A. Kiçik hərflə, böyük hərflə də bitdi. Məsələn, B. Orta A ilə B-ni yazdım. Orta hansı hərflər qaldı? Məsəl üçün, balaca A qaldı, böyük C qaldı, bir də balaca B qaldı. Bir də balaca C qaldı. Elə deyilmi? İndi baxaq görək, orta qalan hərflərin sayı 1, 2, 3, 4. 1, 2, 3, 4. 4 faktorial. Baxın, tapılma qaydasını izah edirəm. Vurulsun. Böyük hərflə başlayıb qutarmalıdır. Elə deyilmi? Böyük hərflərin sayı 3 dənə deyilmi? A, B, C. Permutasiya. Bax, bu şəkildə yazılır. 3-dən 2. Daha doğrusu, aranjaman 3-dən 2. Bərabərdir. 4 faktorial. Vurulsun. Deməli, burada 3, 3 qalır. 4 faktorial 3-ü 2-yə böləndə yox, 3 faktorial qalır. 3 faktorial minus 3 faktorial qalır. Bəli. 4 faktorial 24 vurulsun 6. O da bərabərdir 144. 144. Doğru cavab olur 144. Daha sonra davam edək. X plus 8-in ayrılışında 6-cı həddin toplanan, yəni 7-ci toplanan əmsalını tapın. 7-ci toplanan desəydi, K plus 1 bərabərdir 7, K bərabərdir 6 şəklində yazardıq elə bunu. Amma biz elə 6-cı hədd olduğunu verib da, elə deyilmi? Ona görə artıq buna ehtiyac yoxdur. Sadəcə olaraq yazırıq ki, əmsal soruşur. Düzdür, kombinzon 8-dən 6-ya bərabər. 8 faktorial bölünsün. 8-dən 6 çıxanda 2 faktorial vurulsun. 6 faktorial. 7 vurulsun. 8 bölünsün. 2. Bu da qaldı 4. O da bərabərdir 28. Doğru cavab B variantı. 8-ci sual. 8-ci sual artıq deyilir ki, çoxluğun elementlərindən rəqəmləri istifadə, rəqəmləri istənilən dəfə təkrarlaya bilməklə neçə rəqəmli 3 rəqəmli cüt ədəd düzəltmək olar. Aha, 3 rəqəmli cüt ədəd. Rəqəmləri yazaq. 0, 1, 2, 3, 4, 5, 6. 1, 2, 3. 0 heç vaxt başda gələ bilməz. Fərz edir ki, bu 0 yoxdur. İlk ədəd neçə yəni, hal ola bilər? 1 ola bilər, 2 ola bilər, 3, 4, 5, 6 ola bilər. Cəmi 2, 4, 6 dənə. Elə deyilmi? Bax, 6 vuraq. Bu şəkildə. Daha sonra baxırıq. İndi, məsəl üçün, 3-ü yazmışıq əvvələ, məsəl üçün. Amma burada, bir dəqiqə, 6-nı yazdıq, 3-ü yazdıq əvvələ. Düzdür. İndi 0 orta gələ bilər. Elə deyilmi? Ona görə 0-ın üstündəki xətti sildik. 1, 2, 3, 4, 5, 6. Yenə 6 ədəd ola bilər ikinci yerdə. Sonra rəqəm isə cüt olmasından ötürü 2, 4, 6. 3 dənə hal var. Vururuq 3-ə. O da bərabərdir. 36. 6 vurulsun. 3 yazdı. 1, 2, 3, 4, 5, 6. 36-nı vururuq 3-ə. O da bərabərdir. 108. Doğru cavab 108. Daha sonra növbəti 9-cu sual. Sinifdə 8 oğlan, 12 qız var. Sinifə neçə oğlan əlavə etmək lazımdır ki, onlardan təsadüfən çağırılan bir şagirdin oğlan olması ehtimalı olsun. Yəni, cəmi 20 dənə şagird varsa, bu 20 dənə şagirdin üzərinə hər hansı bir oğlan gəlirik. Onda oğlanların sayı da artacaq. 8 plus 8, bax bu şəkildə. Bərabərdir. Ehtimal da bərabər olacaq 10-da 7-yə. Buradan tənliyə həll eləsək, x bərabərdir 20 almış olarıq. Doğru cavab 20. Yəni 20 dənə oğlan əlavə eləsək, yəni hər hansı bir uşaq çağıranda bu uşaq mütləq oğlan olacaqdır. Daha doğrusu mütləq yox, üzr istəyirəm ifadəmə görə ehtimalı 0-da 7-yə bərabər olacaqdır. Yəni oğlan olması ehtimalı 0-da 7-yə bərabər olacaqdır. Növbəti sual. Uyğunluğu müəyyən edin. Sinifdə 12 oğlan, 10 qız var. Təsadüfən lövhəyə çağıran bir şagirdin oğlan olması ehtimalı. Cəmi neçə şagird var? Bax, birinci. Cəmi 12-nin üzərinə 10 gələrik. 22 şagird var. 22-də
bir şagirdin oğlan olması. 22-də oğlanlar sayı neçə dənədir? 12 dənədir. 12. O da bərabərdir 11-də 6. Deməli bir şagirdin oğlan olması ehtimalı 11-də 6-dır. Bu birinci. İkinciyə baxaq indi. İkincidə təsadüfən lövhəyə çağırılan iki şagirdin hər ikisinin qız olması ehtimalı. Deməli, cəmi 22 nəfər uşaq var. Baxın, 22 nəfər uşaq var. Bunun 10-u qızdır, düzdür? 22-dən 10. Bu birini çağırdıq, vurulsun. Axı 22 şagirddən biri getdi, bir qız getdi. Sinifdə cəmi 21 uşaq qaldı. Axı bir qız da gedib, 9 qız qaldı, elə deyilmi? Vurulsun, 21-də bax, 9. Gördünüzmü? 3 ixtisar gedər, bu da qaldı 7, burada qaldı 3. 2 ixtisar gedər, bu da qaldı 11, bu da qaldı 5. Bu da bərabərdir 70. 7-də 15. Deməli, ikinci cavab olacaq 77-də 15. Növbəti üçüncü misal. Üçüncü misalda deyilir ki, təsadüfən lövhəyə çağırılmış iki şagirdin hər ikisinin oğlan və ya hər ikisinin qız olması ehtimalı. İndi baxaq. Əvvəlcə qızları bayaq kimi yazırıq. Necə yazmışdıq? Deməli, 22 dənə uşaq varsa, 10 qız birini çağıranda 21 qız qaldı. Cəmi sinifdə 21 şagird qaldı. Qızların da sayı oldu 9. Üstə gələk. Və ya olduğuna görə toplanılır. Daha sonra hər ikisinin bu qız olması ehtimalıdır. İndi olmalı, qız olması ehtimalıdır. İndi oğlan olması ehtimalına baxaq. 22 şagird var. Bunun 12-si oğlandır. Bax belə. Vururam. Biri çıxdı uşaqların. 21. Oğlandan da sayı azaldı. 11. Bax belə. Bərabər. Bunu bayaq biz necə tapmışdıq? Tapmışdıq. 77-də 37. Yox. Üzr istəyirəm. 77-də 37 tapmamışdıq. 77-də 15 tapmışdıq. 77-də 15 tapmışdıq. Bax buna. Üstə gələ. İndi bunu həll eləyək. Burada qaldı 6, burada qaldı 11. 11-lər ixtisar getdi. Deməli 21-də 6. 3-ə də ixtisar aparsaq yenidən qalacaqdı 7-də 2. Bərabər. Bax bunları 77-yə ortaq məxrəc gətirsək, 77-də 15 üstə gələk 22. O da bərabərdir 77-də 37. Bu da 3-cü ehtimalın cavabıdır. Bu qədər. Əziz izləyicilər, videonu bəyənməyi, paylaşmağı və kanalıma abunə olmağı unutmayın. Diqqətinizə görə təşəkkür edirəm.